Smirch, Katyusha neslinden olan reaktif yayılma ateşi sistemidir. Bu sistem 1970'li yılların sonunda SSRI devlet tabiçiliğinde olan Tuğla silah hazırlama zavodunda yaratılmıştır. Smirch kısa mesafeli raket sistemi olan Frog 7'ni əvəz etmiştir. Smirch sistemi 4 oxlu Maz 543M yük avtomobilinin üzerinde yerleştirilmiş 300 mm çaplı 12 boru paketinden ibarətdir. Bu sistem bütün raketleri 38 saniyeye atabilme potensialına sahiptir. Atılmış yerleri raketle yüklemek için 36 dakika vaxt lazımdır. Tərkibinde 4 Smirch sistemi olan bateriya 48 ədəd raketle büyük bir ərazini məhv edə bilir. Atış məsafəsi 90 kilometrdir. Atəş zamanı verilmiş nişandan meyillənməsi 150 metr həddindədir. Sistemin üstün cəhətləri, onun çox funksiyallığı, manevrliliyi, yüksək etibarlılığı, dəqiqliyi və güclülüyüdür. 6 ədəd smerçdən ibarət bir briqadanın açdığı yaylım ateşi ilə bir diviziyanın hərəkətini dayandırmaq və ya kiçik bir şəhəri tam məhv etmək mümkündür. Hal-hazırda Əl-Cəzair, Azərbaycan, Belarus, Çin, Hindistan, Küveyt, Mərakeş, Pakistan, Rusiya, Suriya, Türkmenistan, Ukrayna, Birleşmiş Ərəb Əmirlikləri və Venezuela tərəfindən istifadə edilməkdədir.